Xüsusi sponsorlar: Bizon, Geper Gips məhsulları, Omax Sənaye Qrupu, Təşkilatı dəstək, Qasap Dönər. Gücü oyal. Daim hərəkətdə ol. Bizon, güc məndədir. Mükəmməl təmir sizin də haqqınızdır. Giper Gips məhsulları. Çatlamayan və möhkəm sətlər əldə etmək üçün Giper Astar. Hamar və bəyaz sətlər əldə etmək üçün Giper üzlük. Astarınız möhkəm, üzünüz ağ olsun. Artıq 20 ildən çoxdur ki, Azərbaycanda fəaliyyət göstərən Omax şirkəti avtoyuma, avtoservis avadanlıqları və kompressorların satışı ilə məşğuldur. Türkiyə brendi olan şirkət dünyanın 30-a yaxın ölkəsində 70-dən artıq filialı ilə xidmət göstərir. Şirkətin bütün məhsulları Türkiyə zavodunda xüsusi olaraq hazırlanır. 300-dən çox məhsul seçiminə sahib olan şirkət sizə Türkiyə keyfiyyətini təklif edir. Olsun mənim əzizlərimə, nətərsiz, nağarsız. Bugün səhər tezdəndən durmuşam. Getmişəm Mərdəkana dəniz qırağında. Əməlli məşq eləmişəm ki, ola bilsin bu verilişdə mənə lazım oldu. Bugün işim biraz çətindir, hər iki tərəfli. Bilmək istəyirsinizsə niyə? Onda qonaqlarımıza baxın. Şəkildə gördüyünüz şəxs Hacı Əliyev. Kod adı Brasok Hacı, el arasında 4 qat Hacı kimi tanınır. Güləşən məktəb vaxtı ona sataşan uşaqlardan bezib başlayır. Hirsi hələ də keçmədiyi üçün 20 ildir ki güləşir. Əsas qol gücü deyil, əsas ürək ifadəsini nəzəri cəhətdən inkar edən yeganə insandır. Boş vaxtlarında bedro atır, zibil atır. 3 qat dünya, 4 qat Avropa çempionudur. Şəkildə gördüyünüz şəxs Dilarə Kazımova. Kod adı Eurovision Dilarə. Sənətə o qədər sürətli gəlib ki, radara düşüb. 60 manat cərməsi, 3 balı var. Eurovision səhnəsində o qədər həyəcanlı olub ki, heç nə yadına gəlmir. Mahnı oxuya-oxuya yemək pişirə bilməyən yeganə müğənnidir. Beləliklə, qarşılayın Hacı Əliyev və Dilarə Kazımova. Bay, bay, bay. Bay, bay, bay. Dodağına gülüş qonub, güləşinə vurulmuşam, güləşinə vurulmuşam. Vurulmuşam. Nətərsiz, ay gözəl insanlar. Şəbəsi necəsiniz? Sağ ol, qurban olun. Tüh, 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 nə qəşək görsənizəm. Qanatdamsan? Bəli. Maşallah, uçurt məni, buyurun uçurt, qurban olaram. Şəkərini qat, buzunu da aç, sonra çal xala, çal xala sevgimizi. Ay hacı, nə tərsən? Ay kiçik qardaşım. Yaxşı. Mən ürəyimdə söz saxlaya bilmirəm. Qardaş, eşitdim ki, mənim bu qardaşım təzə qalibiyyəti var. Dedim hacı, mən böyüklük eləyəcəm, verilişdə onu qeyd eləyəcəm. Bəli, Azərbaycanın hər zaman dünyada təmsil eləyən 4 qat Avropa çempionu Hacı Əliyev. Bəli. The champions. Kurva
kurban olaram sana. Sana kurban olaram. Yaxşı. Sana kurban olaram. Sana kurban olaram. Sen benim kardeşimsin. Sen benim kardeşimsin. Bravo. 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 Bravo kardeşim. Bravo. Otur orada. Buyur. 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 Sana kurban olaram. Baxmamışdım bunun yarışına, güləşə. Yarışına baxmamışdım, amma nəticəsinə belə deyə baxmışdım. Çünki Instagramda izləyirik da hərdən bir-birimizi. Ay, Dilara xan, güləşməyi sevirsiniz. Karataya getmişdi balaca olanda. Doğru, ha? Daman yedirmişsən, sana qurban olum. Daman yedirmişsən, xəbərim yoxdur. Nətər diş keyfi zəhvalı, Mərdəkandan gəlsiniz, Mərdəkan? Bəli, Mərdəkana gəlmişəm. Yay gəlir, yavaş-yavaş, dəniz qırağında Zaqaratsiyanı qarşılamaq vaxtıdır. Evim də Pirşağı tərəflərdədir. Sən də bekar olsan, getərsən bizə. Bir yerdə günəşi qarşılayarıq. Alaq marojnadan, yalıyaq, udaq. Qarqıdalı alacaq sən. Bir də qarqıdalı ən böyük arzum. Ay Hacı, baxdım sənin oyunuva. Orada baxdım ki, yarışdan sonra rəqiblə görüşəndə nəsə orada bir Nidar Zümeyniyə yarandı. Few push-outs in there as well was the perfect performance. Ramazanov not happy with what's going on. Nə oldu bu söhbəti? Sonra həll elədiyin bir çəkdin qırağa, bir şapalağa qoydun qulağın dibinə ki, niyə belə hərəkət edirsən? Bilsən, bəzən rəqiblər var ki, məğlub olmağı qəbul edə bilmirlər. Necə ki, keçən verilişdə mən burada sənə özüm bilirsən də, başa saldım. Qəbul edəmirdin də, məğlub edəmirdin. Dilara xanım, demə, bu öldürdüm səni, onu sən şər oldun. Çöldə sonra sənə tər başa saldım. Hə, hə, üzr istərdin, yadıma düşür, yadıma düşür. Ay, sağ ol, həmin oğlanı da elə bir çöldə biz başa saldıq ki, bir-birimizi. Yəni, bu idmandır, idmanda məğlubiyyət də olar, qalibiyyət də olar. Bunu gərək düz qəbul edəsən. Mənə elə gəlir ki, yaxşı idmançı çox dalaşmaz. Düzdür, mən səni çox döymüşəm, bunu hamı bilir. Yox, sən yaxşı idmançı döysən də, ona görə qurban olun. Mənə elə gəlir ki, doğrudan yaxşı idmançı tatam üzərində gərək öz tərbiyəsini, mədəniyyətini gərək göstərək. Çünki gənc idmançılar baxıb bizə örnək olurlar. Mən də sualımı yaradım. Buyurun, buyurun. Məsəl üçün, belə dayananda insanlar bir-birinin gözünə baxırlar. Orada şapalaq, şapalaq vurmaq olar, yoxsa sonra problem yaranır. Yox, belə deyək. Biri də bir-birinin gözünə baxırlar, hərdən bir insan olmayan bir momentdə. Ümumiyyətlə, şillə vurmaq heç bir idmanda yoxdur, yəni birdən-birə. Yenə deyirəm, bu idmançının tərbiyəsizliyidir. Güləşdə ümumiyyətlə zərbələr yoxdur, bizdə tamamilə güləşdir. Yəni, keçən səfər bilməm, biz verilişimizə baxmış yoxsa yox. Divanın o tərəfinə görə əyilibdir. Ay acı, səni qaldırıb başıma yerə çırpsam neçə xal eləyir? Səni mən keçən verilişdə başa salmadım ki, sonra çöldə başqa söhbət edirsin, yalvarırsan ki... Ay kişi, qeynəlmə bu, sal əli aşağı. Qonaqaranın çubuğunu verməni. Mən, ay kişi, qardaş, lazım deyil, ay qardaş, otur, Dilara xanım gəlib qonağımı. Xanım buradadır da başqa söhbət edirsin. Burada qanımı qaratma, hacı, bilirsən ki, qaqam 5 qat söz pərgarıdır. Yəni sözün deyəndə diqqətli ol məndən. Qaqam 5 qat söz pərgarıdır, yəni sözün deyəndə diqqətli ol məndən. Adilara xanım, qeyri-adisən, maşallah, dəliqanlısan, elə göz qamaşdırırsan. Yaxşısan, qurban olaram, sarılaram olmaz xəbərin. Sarılaram olmaz xəbərin, çox darıxmışam bunu bil. Əlini sal aşağı, düz otur. Bura verilişdir, acı. Yavaş danış, işlərəm. İdmanı izləyirəm, orada məsəl üçün deyirlər ki, 4 qat, 3 qat. Ümumiyyətlə, bunun mənası nə deməkdir? Nə mənada 3 qat, 4 qat? Bir adam 3 dəfə Avropa çempion olub, 4 dəfə Avropa çempion olub. Yəni, bu qazandığımız qızıl medalların sayıdır, deyək ki, birini dəfə otdun. Qat, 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 qat. Elə bir qat-qat qalxırsan. Onda sən o bir qatı mənə görə almışsan, deyəsən, qurban olun. Bir qat sənə görə, qalanında öbürsü. Hə, obrusuları qatdalanır. Olub ki, telefonda hansısa sayta girmirsən, sayta girəndə sana mesaj gəlib ki, 50 manat cərimə olunmusan. Bu nə sualdır bu? Yox, qardaş, olur da, məndə olub məsələ. Nə var burada? Mən elə saat bilmirəm. Bilmirsən, mən sana deyərəm. Palçıq olub, dur gəl görüm bura. Dilara xanım, bağışda, nəyəm bunu başa salım gəllə. Gəl, gəl, əlini sal aşağı, gəl, gəl görüm bura. Keç qabağa, keç qabağa, sən böyüksən, keç qabağa. Tədə bir dənə sponsorum var, Omax. Bu verilişdə qonaqları palçıq eləyirəm, axı, lətbəs səndən uzağa. Məndən uzaq. Elə bir palçıq eləyəndən sonra... Məndən uzaq. Səndən çox uzaq. Sıxma da, qurban olum, sıxma. Məşqdən çıxmışam, çox sıxma mənə. Bu Omax-dan götürürəm, bura 50 qəpi yatıram. Başlayıram onları belə təmizləməyə, yumağa. Köpüklü olsun, belə adi. Orta şəkərli olsun. Ətlən, qoyuqla, məzələnsən mənə. Köpüksüz olsun. Tatam vəziyyətini al, nə idi o vəziyyətin adı? Tatu vəziyyəti. Yaxşı, üstün başını belə, narahat olma, narahat olma, qorxma.
Açığım ben sana bir söz deyim. Bu verişdən sonra danışa. Kimimiz bir dənə obyekt götürək. Altı moyka üstü çayxanada partladaq. Obyektdə də alaq da baxsın. Alaq. PlayStation-da qoyaq. PlayStation-da qoyaq. Hamısı nədir eləyək? Yaxşı. Dilarə xanım da çağırar. Qonaq gələr. Qurban olun. Gəlməz. Sən də bilirsən. Ay Hacı, bax o götürürsən, kimisə güləşdə yıxırsan ha belə. Ağzın qulağa tərəf olanda ürəyindən keçib söyüş söyəsən ona. Deyəsən sənin dişli, səni bu saat belə eləyəcəm. Kimi eşildi, qurban ol. Eləmisən? Otur aşağı. Ay, oturaram. Çox maraqlı sualdır. Əslində maraqlı sualdır, prosta belə mənasız sualdır. Bu sualı sən nədən tapırsan? Buna bax, buna bax. O yerini çalırsınız da, o dış. Dış olacaq, özə pol olacaq, gembol olacaq səndə. Sualıma cavab ver görüm, söyüş söymüsən, nə söyüş söymüsən, söy burada. Yox, mən heç vaxt elə şey eləməmişəm. Amma adam uzanda, bir də görürsən ki, belə deyək, bir 5-0 daldasan, saniyələr azalmağa başlayır axı. Görürsən ki, vaxt qutar, amma sən xala bilmirsən. İçində əsəbləşirsən, nəsə bir belə söyüş söyürsən içində ola bilər də yəni. Amma onu belə bildirmək olmaz. Çünki yenə deyirəm, rəqibi söyərsən, rəqib də səni söyər, yəni dava düşər. Nə bilir, o xarici sənin dili bilir. Söy getsin də, qurban. Yox, söyərəm səsim. Biz də bilirsən ki, hər tərəfdən kameralar çəkir. Səsim düşə bilər. Sən o şeyləri qorumursan, biz qoruyuruq. Mən də sana bir spesifik söyüş hazırlamışdım, qurban olum. Rusca. Dedim, rusca, ingiliscə söyüşlərim var idi ki, burada. Dedim, onları partladarsan. Bax, dedim axı, sənin fikrin məndə deyil desən. Mənim fikrim Dilarə xanımdadır. Sən bayaqdan mənə larsa baxsan elə ora. Sən olsan nə qarayasan, qurban olum. Mən olsam mən qabağa baxıram, desənə baxıram. Yox da indi görürsən, ona görə sən mən ola bilmirsən. Mən ancaq göz gözə gəlirəm. Mən ona... gözəl gördüm, özümü buraxıram. Mən nə yalan danışıram. Mən bu saat özümü buraxmışam. Mən çoxdan özümü buraxmışam. Ay Dilarə xanım, sənəti başqa olan, idmançı olan, nə bilim Avropa çempionu olan adamlar var. Gəlib mahnı zad oxuyurlar. Nətər baxsın belə adama? Ürəkləri istəyir oxusunlar da. Yox, siz gedib onun əvəzinə güləşirsiniz, qurban olum. O gəlir sizin əvəzinə oxuyur. Yaxşı oxusa, yəni yaxşı proyekt olsa, niyə də yox? Bəlkə insan hər tərəfli istedadlıdır da. Amma öz işi ilə məşğul olsa daha yaxşı olar da, düzdür? Bilmirəm, əslində həqiqətən olur belə bir şey görürsən ki, yaxşı mahnı çıxır və partlayır. Heç vaxt heç yəni bilmək olmaz. Amma insanlar öz yerini tutanda çox gözəl olur. Sən o sualı Dilarə xanıma verdin, amma söz elə mənimlə bir. Yox da, yəni ha gəlinim sənə deyirəm, a baldızım, sən hardaydın dünən axşam? Məsələn. Və deyəsən hər öz işinlə məşğulsun. Bəs sən niyə öz işinlə məşğul olmursan ki? Bu nə sualdır deyəsən? Mənim işimdir bu. Başa düşürsən? Mənim işim sal əlin aşağı. Mən əlim aşağıdadır. Ay Dilarə xanım, bayaq dedin ki, təzə mahnı hazırlamışam. Nə mahnıdır? Olmaz. Nətər olmaz? Hələ bir söz danışırıq axı burada, nətər olmaz? Tüm fikirləri bilirəm ki, nə olacaq, amma olmaz. Nə vaxta kimi? Yox da işimizi bilək də, yox acıq, işimizi bilək. Bilək, bilək. Bilək, bilək. Mən belə deyə bilmərəm. Bəs keçən dəfə verilişdə dodaq dərbəşdirdiyi, söhbət elədiyi, danışdıq ki, bir mərdəkana gələcəyik, bir çay içəcəyik. O söhbətin axırı nə oldu? Və siz gəlmədiniz də. Suyu şappıldadaq, görməmiş kimi. Yaxşı, eybi yox. Bu dəfə mən sizə bir ton cibbər hədiyyə eləyəcəm. Hacıya da bir ton. O cibbəri özüm gətirəcəm. O mənə lazımdır. Lazımdır. Mən onu da sana 2 ton verirəm. So. Nə qədər demişdin Dilarə xanım? 2 ton dedim. 2 ton dedim. Xeyr, səhv eşitmişsiniz. 3 ton Dilarə xanıma hədiyyə Fortes qrupdan. Bəli, bəli, qurban olaram. Nə gözəl. Səni də çox istəyirəm, ha, yerdən tapmamışam. 2 ton da hacıya, hacı, hacı qurban ol. Siz mənə niyə 2 ton? Sən 2 ton, çünki sən Dilarə xanım deyilsən. İndi ağzımı açdırasan, hər şeyi deyəcəm burada, qurban ol. Mən əgər Dilarə xanım remont edirsə, mənim də tonumu verin oraya. Gəsən, jest eləyirsən, gəsən belə bir əyək yumuşasın. Sal əli, bırak yaxamını. Bırak, özü yaxşı. Ço, otur yerində, qurban olaram. Əlavə ev almasın dənə. Hələ yox, amma arzum var, fikrim var. Amma lazımdır, qurban olun, lazımdır. Bəli, lazımdır, hər dəmə, çünki çəkilişlər olur məsəl üçün. Və dəyişdirmə nəsi istəyirsən, yəni eyni və s. Yəni ona görə lazımdır. Nəyə görə ev söhbəti yadıma düşdü, birini qoyub birinə keçirəm. Mən bir ara Avropada yaşayırdım axı. Orada da baxma, indi hamısını tanımışam. Şakiradan deyim, Beyoncé-dan deyim. Münasibət olub da. Bir dəfə Beyoncé yazdı gecə ki, qurban olun, bəs krantınız xarab olub. Nə kömək eləyə bilərsən, nə qulluq. Lanet olsun içimdəki Beyoncé sevgisinə. Dedim, gəllə. Durdum gecə ilə getdim bunlara. O üçün Mestapalajeniya atmışdı. Çatdım elə qapılarına, gördüm kodlandı qapı. Dedim, az kodu denən 93 idi, nə idi? Kod. Yığdım, qalxdım evə, görürəm ki, bunun krantı zadı xarab olmuyor. Dedim, ay, Bios, mən uşağam. Nəysə, oturduq, mənə dedi ki, narahat olma kranta görə. Sən indi çiyələk verəcəm, kremə batırıb yiyərsən də. Özü də, üzü də suluydu, nəsə belə də, suları kəsilmişdi. Dedim, yaxşı, mən gedim. Mənə qayıt dedi ki, ay fəlakət, gəlmişkən bu yuxarıda spalinində rozetkamda xarab olub. Bir ona baxsan yaxşı olar da. Dedim, mən insanım da, insan insana hansı gün də lazımdır, qurban olum.
telefon. Qalxdım bunun rozetkasına da baxdım. Rozetka da işləyir. Bu mənə yalandır. Gəl, mən sənin fikirləşdiyin oğlanlardan deyiləm. Sən mənim var dövlətimə görə mənə gidişirsən. Durdum, çıxdım, getdim də, başa düşürsün. Getdim, oturdum maşında fikirləşdim ki, ay yazıq, sənin nə var dövlətin var. Altındakı maşının cərmələri maşının qiymətindən çoxdur, başa düşürsən. Odur, bu da Avropanı tərk elədim, gəldim. Heyf deyil özümüzünkilər. Qarğıdalı alırsan, semiş qalırsan, oturursan dəniz qırağında səhərə kimi biz onluyursan. Səhərə çıxaq yarım saat qıraqda gəzək. Boş uçmadım. Boş uçmadım. Nəcə bir olsa getmək olar ora. Nə istəyirsə onun üçün eləmək olar. Bizimkilər qarğıdalı və semiçka. Qarğıdalı və semiçka. Yemişin qabığın tulluyaq suya. Qoy bizi qovsunlar, bəyənməsinlər. Biz də sulu-sulu qaçaq evimizə, tutub üzümüzə söyənməsinlər. Yox, eləmədim də, Dilara xan. Eləmədim, gəldim də, qurban olum. Bildim ki, mənim var dövlətimə görə şey eləyirlər. Ay hacı, səndə olub, belə yarışa çıxmısan, o sizin maraqlı paltarınız var ya belə. Yarışa çıxmısan belə, görmüsən ki, zalda axsaqqallar oturub, utanmısan, qayıdıb üstdən pencək geyinib gəlmisən ki, ayıb. Otur aşağı. Mən durum ayağa. Hə, mən oturaram. Hə, sən niyə durursan ayağa? Ay, buyur, cavab ver. Bilirsən də, güləş geyimimiz bir bazı, adı triko deyilən bir geyimdir. Biraz açıqdır, həm də dardı. Dizlər, yəni çiyinlər, qollar tam çöldə qalır. Muskullar zat görür. Muskullar görür. Sən də muskulların hər nəyə desən yox, mən deyilə muskul çox deyil. Bir dənə deyən qurban olur. Muskulu sıx görüm, bəkdir. Sıx, bəh, sıx, bəh, sıx, qurban olur. Bəh, sıx da. Əl nəzirləri. Bəh, sıx, bəh, sıx, qurban. Maşallah, nəyə desən də yer qurban ol. Aha. Bizim ağsaqqallar güləşi izləyəndə onlar bilirlər. Onlar bilirlər ki, yəni güləşdə geyim budur. Onlar bizim geyimimizə fikir verir. Onlar gözləyirlər ki, bizim idmançılarımız, güləşçilərimiz gözəl güləş göstərsinlər, gözəl qələbə qazansın ki, o maraqla baxsınlar. Yəni oturmursan cəmadımı da geyiminə lağ eləyirsən. Yox, qardaş, mən bilmək istəyirəm də. Beyonsun evinə gəlib, Beyons kimdir? Heç mən Beyons tanımıram. Sən hələ o uğur binə tapmamısan. Yox, sən su idarəsində işləyirsən. Sən elektriksən. Ay hacı, yığışdır özümü. Mən saat Dilarə xanıma görə dəymirəm. Gələrəmmiş. Ay hacı, döşəyi var, dalaşırsın. Dəyişib eləyirlər çiklənəndə, yoxsa elə həmişə o qalır. Dəyişməzsə. Yoxsa bilmək istəyirəm, qurban olum, xəbərimi verin. Yaxına gəl bir dənə. Tatam bir. Yaxından çox şirin görsən. Aşağı baxanda bir şükür qurban olaram. Döşənin üzünü dəyişirlər, tez-tez dəyişirlər. Orada tərləyirlər idmançılar, milli komandanın uşaqları olur. Və hər dəfə məşqdən sonra, bəli, orada bizim orada işləyən xanımlar var ki, onlar onları edirlər müddət. Çünki əgər o olmasa, yara xora basar, belə sifətimiz çirkinləşər. Hə, başa düşürəm. Çox maraqlı şeylər. Birini də soruşum, qurban olum, maraqlıdır. Olub, bax, güləşəndə kimisə qaldırmısan, bax, belə atmaq istəyəndə, yolun ortasında yazığın gəlib, qucaqlayıb ağlamısan. Olub belə şey. Ki, atma beni ölümlərə, atma beni ölümlərə. Yüngül səndə kövrəklik var axı. Yox, yox, məndə elə şey yoxdur. Qaldırdın çırpırsan. Qaldırdım çırpıram. Yadında da yazığınız gəlmişdi ya təbii 1-2 məsəl üçün. Bizdə yazıq söhbəti yoxdur. Bizdə yazıq söhbəti yox. Elə söz yox. Ay Dilarə xanım, səs tellərinizdən paltar asmısınız. Yox, onu necə eləmək olar? Bizdə yazıq söhbət yox. Yaxşı, hacı, bu döşəyin qırağında palası olur, onu tapdalayanda neçə bal verir iştirak? Döşəyin arasında? Döşəyin qırağında, sağda, qurğu bıraxandan sonra. Eşitmirsən, maqulasda. Döşəyin qırağında yoxdur palasa. Bəli. Onu tapdalayanda neçə xaldır? Onu tapdalayanda xaldır, ondan qırağa çıxdın xaldır, bir xal. Ay Dilarə xanım, bax, maşallah, həmişə görmüşəm ki, siz hamı ilə mülayim danışmısınız. Həmişə rəqslərinizlə, gözəlliyinizlə hamımızı heyran eləmişsiniz. İstiliyə salmışsınız. Jara, jara, jara. Bağlayaq qapını, pəncərələri. Biraz da sövq qalaq. Bax, belə idmançı, nə bilim, Avropa çempionu olan oğlanları bəyənirsiniz, yoxsa viddi fasonlu, bütün qızların qənimi olan oğlanları bəyənirsiniz? Nətər oğlan bəyənirsiniz? Məncə, yəni, belə iki fərqli üslubda da, yəni, çox maraqlıdır. Həcib bəy bizim fəxrimizdir. Yox, onu demirəm, onu demirəm mən. Siz də bizim belə sərtsə yedincilər, ürək Kazanova belə demək olar da sizə. Yaxşı sözdür o, Kazanova. Hə, qadınların ürəyini sındır, asındıra gedir. Fəlakət deyil, Kazanova addır. Sizə də biz onu verin, hər əzə bir kaset. Gətir oradan biz onları qurban olun. Biraz sakitləşin, sakitləşin. Ay Dilarə xanım, bu bizonla səhəri dəniz qırağında açmaq olar, qurban olun. Bizonu çəkə, nə fikirləşsə. Çox sağ olun, siz hələ bir söz Mərdəkan tərəfə üçün. Yox, çox meyilliyəm, Mərdəkan tərəfə çox meyilliyəm. Keçmək istəyirsiniz. Sana da bir kaset verəcəm, maşına qoyarsan, qurban olar. Demə, aça bilərsiniz mənim üçün. Atarım, qurban olun. Təki sən istə məndən. Səs eşitsin.
Motordur. Haydi Larıxan. Bu hələ başlanmış daha. Sana bir də qonaqlıq verəcəm dəniz qırağında. Balımısıyla, kürüsüyle. Hamısını dolduracağım narator. Burada ama verilişli. Mən sana suallar verəcəm. Sualların cevabını tapmayanda, bax bunlara bir-bir batırıb onu yemə. Azı xoşlayırsan? Xoşlayıram. Mən də xoşlayıram, qurban olun. Mən də xoşlayıram. Başlayaq. Də. Birinci sualım. Hansı ayda 28 gün var? Fevralda. Xeyr, hamısında. Buyur. Hamısında 28 gün var. Var, var. Ya Rus yazışını ipayet umur. Yo, yo, yo. Ben başa çıkamam. Biraz fevralda. Buyur, Rus, Rus, Rus. İndi hamısına. Hamısına batırarsan birinci. Birinci ona batır. Ha, hamısına ürəyinizdə batır. Yo, batır da, qurban olun. Batır da, çıxalıq eləmə də çıxalıq. Əməli başçı. Oy, yandırsın, qurban olun. Qoy. Oy, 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 oy. Hmm, bak tabi. Sen yersen beni yandırır, ey kurban olun. Öldüm, öldüm, öldüm. Yaxşıdır, yermiş, yermiş. Oy, kurban olarak. Bəh, bəh, bəh. İkinci sual. Bir metr neçə desimetrdir? 100, yox, bilmirəm. Nuş, nuş, kurban olun. Nə qədər dedim, min ya da nə qədər? 10, 10, 10, 10. Öğrenci olun. Əslində sualı başa düşmə. Yenə, ha, obursuna vurur. Obursuna batır, ha, obursuna batır. Ürəklə, ürəklə. Vurur, ürəklə. Acıların çocuğu. Uf, uf. Yandım, yandım. Yandım sen. Sen kurban olaram. Başından tüstü çıkardı hanım, kurban olaram. İstediyse de. Verişti, bu kurban olun, verişti, verişti. Üçüncü sual. Alligator hansı heyvanın bir növüdür? Krokodil. Krokodil, ne? Timsah. Timsah, ayı sorul, düz taktın, kurban olun. Bu dəfə canım qutardı. Növbəti sual. Amerika qitədir yoxsa materik? Materik? Nuş. Nuş. Nuş, kurban olun, nuş. Götür indi. Buna batıraq, kurban olun. Ürəklə batır, ürəklə batır. Batır, batır, kurban olun. Görsən, get-gedə acılaşır. Bunu öyrəşmək lazımdır. Ürəklə. Ma bax, gözlərimin içinə bax, ye, kurban olun. Qoy, hiss yeniməyi yanmalı. Oy, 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 oy. Ala bir dənə biz onu için ölərsən, gəl. Kurban olun, yandırarsan. Kurban olun, nuş. Çox sağ olun, çox sağ olun. Yandırır, ey, kurban olun. Nuş, nuş. Hiç olmaz. Çox sağ olun. Acı da yaraşır. Nətər gözəlləşdi sənə, kurban olun. Növbəti sual. Hansı hərəkət edən pilləkəndir? Eskavator yoxsa eskalator? Eskalator. Hə, düzdür. Ulduzlara nə ilə baxırlar? Teleskop. Ay, çox olur. Onda taxtı, kurban olun. Neçə planet var? Çox planet var əslində. Nə qədər olur? Nə qədər planet indi biz məncə dəqiq bilmirik, çünki... Yox da, təxmin nə qədər olar? Təxmin nə qədər olar? 50-di, 70-di, 80-di? Yox, daha çox məncə. Nə qədər, məsələn, nə qədər? Bilmirəm, əslində, həqiqətən bilmirəm, yalan deyərəm. Onda sağmış olsun, kurban olun. Yox, nə qədər? 8 dənə, kurban olun. Hə, amma 18-ini deyə bilərəm. 8-ini deyə bilərəm, buyur, deyəcəyəm. Desən, keçəcəm sağ. Mars, Venera, Günəş, o da planet sayılır, qızdır. Sayılmır, ey, bir oxuyun, sənsən, özün. Yox, günə qıracaq, Günəş, ay, planet kimi şeylər, o Sputnikdir. Yox, bu da, deyəm də bir, Sənin yeyişini yeyim mən, kurban olaram sana. Biz bundan, biz ondan heç kurban olun, biz ondan heç. Çok fazla alır orada. Var, var, hələ var. Bugün yandırıp yakacağım. Dilara xanım, yandırıp yakacağım. Deməli, hansı bulut növüdür? Pipikvari yoxsa lələkvari? Başa çıxan sualar, məncə pipikvari olacaq. Pipikvaridi, yox, lələkvaridi kurban olun. Nuş olsunsa. Hələsi, bəs tərcümə nədir oğlum? Onu hələ dəqiqləşdirməyiblər. Dedilər, sana deyəcəyik, dəqiqləşdirməyiblər. Yox da. Nətərdir, nətərdir. Səfsim yandırdı ağzıma. Sən kurban olaram, sən kurban olaram, sən kurban olaram. Yandırır, ey, yandırır, ey, kurban olaram. Qoy, qoy. Özəlgə kesək verişə, kurban olaram. Üstə oldu, qoy, verişi yola salaq, onu həll edəcək, kurban olaram. Keçdik verişə. Ay, yox, çox təmiz yudur, xoşuma gəl. Budur, apar, ha? Bəli, budur. Mənim maşını bu aparatdan yuyublar. Bəli, bundan. Bu nətər işləyir, kurban olun? Deməli, müəllim, 50 qəpik atırsınız bura. Bura? Bəli. Özünüz öz maşınızı təmiz şəkildə yuyursunuz. Ooo, nə qəşəkdir. Eşidirsən, bundan birim paketi ilə aparacam evə. Baş üstə.
Hara aparsın məlim? Evə, evə. Evə niyə məlim? Aya, evdə aparacağım, hamama qoşacağım duşun əvəzinə. Qoy məni napor yusun, kontaktsız başa üstün, köpüklü, köpüklü. Məlim, bu ev içindir, avtomobil içindir. Aya, sənin nəyinə lazımdır? Sən mənim işimə qarışma. O gün qızla getmişəm görüşməyə, maşını da yuzdurmuşam bu 50 qəpikdə. Qız mənə qayıdıb deyir ki, ə, fəlakət, maşının səndən təmizdir. Çeşdimə deyək də, başa üstün, deyək bunu yüzüb qoşayam, mənə atılmam, hamısını əlli eləyəcəm. Başsın mənim. Tez elə, cəld, cəld elə, nədir, yaxşı Bir dənə də intellekt sual vermək istəyirəm sizə. Çayı stəkana süzəndə, çayını stəkana baş əyirsə, bunun hansı böyükdür? Nə? Bu çaydır, çay stəkanıdır. Okey. Bu çayınıqla gəlib buna əyilib, çayı süzürsə, bunun hansı böyükdür? Çay, çaynik, çaynik yəni. Və çaynik nətər böyükdür buna baş əyir? Zavsat oldunuz qızım. Hə, orada da yəni error verdi. Ha, söndürüp yandırıp güzelleşecek. Ay Hacı, nəfəssiz suyun altında neçə dəqiqə qalarsan? Mənasız suallar deyil. Ay qardaş, cavab ver mənim sualıma, beynimi söndürmə bu. Nəfəssiz suyun altında neçə dəqiqə qalarsan? Konkret cavab. Mən bir iki dəqiqə qalaram da. Bəs akşinsiz? Akşinsiz qalanlarım. Ay sana kurban olarak tuttum. Ay Fəlaşat, onlar sana bir sual verir. Yok, olmaz. Balaktan bize sual verir. Kardeş, olmaz. Veriş mənim de öyle. Otur aşağıya. Ay kardeş, veriş mənim de öyle. Şu, otururam. Şu, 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 şu. Güler Hanım, yegane adamdır ki, buna bu sualı veririm. Sen uşaqlıq şəkillərin var. Var, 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 var. Göndərərəm, baxıb silərsən kurban olarak. Var dəqiq. He, var, var, var. Uşaqlıqda da belə şirinsən. Var uşaqlıqda. Mən beynim çönəl adam prasok gəlir absa. Dilara xanım bu gün burada nə istəyirsən elə. Yaxşı, birini götürüb qucağa yıxmaq istəyəndə çəkisin tuta bilirsən neçə kilodur? Yox. Qulaq as Heyma. Bayaq dedin o mənə də 1-2 ton, 3 ton artıq ver. Nəsə tikirsən təzə? Yox, heç nə tikmirəm mən hələ ki. Da alıb yığmısan da indən belə nə tikəsən qurban olum. İnşallah nə vaxtsa tikəsi olsam sənə müraciət eləyəcəm. Yox, qaqanın ürəyi yumşaqdır. 1 ton da sənə əlavə verəcəm. Gedə bir dənə rublika var, onu elə. Sonra mənə zəng eləyərsən ki, fəlakət. Göndər, göndər, gəlsin. Başa düşdün? Ver rubrikanı ver, kurban ol, ver. O Dilara xanıma dedi, necə hiper hədiyə eləyirəm, nə məqsədlə elədin onu, nə idi məqsədin, bilim də. Evin tez qutarsın da, remont. Nə şirinlik deyilsən, birinci dəfə gördüyün adama. Tez gedəsən də, sən demirdin, bağa gedəcəm. Çox gözəl insansan, deyim bilə. Sənə görə can yandırıram. Sağ qurban olaram, mən səni... Öz tonumu verirəm Dilara xanım. Həmişə səni dəstəkləmişəm, indi orada onu da malalasan, bir ton da sənə hədiyə eləyəcəm, kurban olum. Yaxşı, malalamaq var. Məşqdən çıxmışam, ala. Belə? Əpsin, yatsın, qaqan idmançıdır. Deyirəm, biraz belə. Başa düşdük də, başa düşdük, qurban olun. Bir ton gipper əlavə Hacıya hədiyə. Halal qoşu, Fortes qurub, öpürəm. Sağ olun, öpürəm. İnstagramda şəkil paylaşırsınızsa, altına alov şəkil atanda necə reaksiya verirsiniz, nə hiss edirsiniz? Çox gözəl, komment də yazıram, cavab da yazıram ki, çox süper. Yəni, bəli, alov yəni. Xoşma gəl, eşitdin? Xoşma gəldi. Mən demirəm, sən deyirəm. Yox, mən dedim, soruş, soruşum da, qurban olsun. Səhərdən demirsən, soruş gör, alovdan xoşu gəlir, soruşdum. Aha, xoşuna gəlir, axşam atarsan, buyur. Bəs belə kimsə, məsələn üçün, sizə yaxınlaşır, deyir ki, mən idmançıyam, mən Avropa çempionluyam, 4 qat, 5 qat, medallarımı evdə bilmirəm, hara yığım, o qədər çoxdur. Mənə nömrəzi verərsiniz, nə deyərsiniz ona? Muskullarını da sıxıb durub belə, bax belə, nə deyərsiniz? Yəni, necə görkəmli olsa insan, xoşuma gəlsə, cavab yazacam da yəni. Nömrəli verərsən ona, qurban olun, şəxsi, şəxsi. Nömrəli verməyəcəm, hələ ki, yəni etap-etapda yəni, insanı bir görməliyəm, yəni hələ ki, İnstagramda yazışacam sonra. Başa düşdüm, soruşdum, hacı, eşitsən, soruşdum, direktinə yaz, qurban olun. Deyir, direktinə yaz. Ona bağlı tanır. Sən də bilirsən nələr var, qurban olum. Hacı, idman aləmində, sizin aləmində özündən böyüyə brasok atırsan, ha? O necə qarşılanır? Məşq elədiyim vaxtda orada böyük kiçik yoxdur. Biz çalışırıq ki, əsas məşqlərimizi keyfiyyətli olsun deyə biz fəndləri icra eləməliyik. O böyük kiçik söhbəti yoxdur bizdə orada. Mən artıq deyək ki, güləşin, elə bil, ən sərbəst güləşin, ən yaşlı idmançısı sayılıram. Genəlmə. Ona görə bugün bizim 24-25 yaşda olan idmançılarımız var ki, onlar mənə, düzdür, biz gecə gündüz bir yerdə məşq edirik, amma hacı demirlər, yəni müəllim deyirlər. Bu da bizim idmançılarımızın tərbiyəsidir, əxlaqıdır. Özün dedirtdirirsən müəllim, yoxsa özünə deyil? Yox, mən heç vaxt elə şey, ancaq səni məcbur etdirə bilərəm, nə yəsən? Yox, sən ancaq mənə müəllim deyirsən, bilirəm. Yəni, mən ancaq səni müəllim deyirəm. Sal əlin aşağı, səni çıtlayaram, deyirəm burada. Yeri bir, qabağımda müəllim oturur. Müəllim.
معلم واحنا منك نتعلم ürəksən sən ürəksən ürəksən yeni nə olacaq nəyə hazırlaşırsan ay acı mənim maraqlıdır ki növbəti qələbə nə fikirləşirsən ki ay Allah bunu da bir dənə qalib olsaydım bu idmanın başını bıraxıb çıxıb dağda bir dənə ev qurub yatardım orada mən ən böyük hədəfim olimpiya çempionu olmaqdır ay inşallah mən 2 dəfə olimpiya oyunlarının iştirakçısı olmuşam mən 3-cü olmuşam həm də 2-ci olmuşam belə bir şey qeyd edim ki əgər mən 3-cü dəfə olimpiya oyunlarında medal qazansam ki qızıl olsa daha gözəl qızıl olmasa yəni başqa medal da olsa mən ilk azərbaycanlı olacağam ki 3 olimpiya oyunlarının 3 dənə olimpiya medalım olacaqdır çünki olimpiya oyunları birisi də 4 ildə bir keçirilir uzun müddət o olimpiya oyunlarına qədər çatmaq üçün dözmək üçün səbir lazımdır güc lazımdır yəni əsas hədəfim olimpiya çempionu olmaq və ondan sonra inşallah idmanla yavaş-yavaş yavaş-yavaş sən elə yavaş-yavaş inşallah ay hacı məni də apararsan olimpiya çempionuna qurban olum baxmağa səni apararam ora bir sən nəyə Ha, problem yoxdur, paltar daşımağa. Sumkamı mən... Problem yoxdur, qurban. Əsas gedim ora, qurban olum. İdmançılar bilir də, tək salanda adam halsız olur, biraz gəzənmirsən də. O sumkanı aparmaq üçün... Problem yoxdur, sabunlayaram səni, köpüklüyərəm, problem yoxdur. Ona lazım deyil, sumka aparmaq üçün yararlısan. Çünki o imkanı görürəm də səndə. Sən Allah, gedə, elə istəyirəm ki, orada qışqıra-qışqıra olimpiya çempionu olasan. Qışqırım ki, ayacı, sağ qurban olum, ayacı, sənin məlli işini qurban olum. İstəyirəm də sevinmək. Qadan alım, hə? Qadan alım da, əlbəttə. Bir də söz verir ki, olimpiya çempionu olsan, mağa dönlər alasan, soğansız. Olimpiya çempionu olsan, səndən daha burada demirəm, yaxşı bir yerə gedəcəyik. İki qardaş. Hım, yox da, boyanım. Ay, səni şülük, şülük, şülük. Gözəl yerlərə, qəşəl. Gözəl yerlər, təbiətə də, təbii. Söz verirəm. Bəs mən anlamadım. Yox, Gülərə xanım, söz verirəm ki... Vay, bərabər gedəcəyik. Mən heç də etmirəm. Yaxşı, olimpiya çempionu olsan... Sən söz verirəm. Gülərə xanım, söz verirəm ki, bu hacı olimpiya çempionu olsa, Mərdəkanda, dəniz qırağında sizi özüm kremləyəcəm, qurban olaram. Özüm. Ay Gülərə xanım, onlar sizə dilişdir. Sizə olar. Növbəti hədiyəm var, onu da hədiyə eləyim sizə. O maks var da bu. Bundan alıb gətirəcəm, bağa qoyarıq. Həm maşını yuyarıq. Nə gözəl. Həm özümüzü yuyarıq, köpüklü-köpüklü qurban olaraq. Özüm yuyacam, özüm. Bax, bu hədiyədir sizə verim hədiyədən. Çox sağ olun. Hacı. Onun içərisində nə var? Onun içində hədiyələr var. Açma da, bunu açma, evdə baxarıq. Məndən narahatçılığın olmadı Dilara xan. Ürəyincə oldu hər şey. Bəli. Hacıya görə peşman olmamısan bir üçün? Yox, Hacı'nın mən niyə? Çox böyük hörmətim var Hacı Bey. Var idi, yoxsa var? Yox, hər şey yaxşıdır. Yəni, mehribanı hamı. Yox, mən Hacını çox istəyirəm. Doğrudan, Hacı bizim fəxrimizdir. Hacı bizi dünyada təmsil eləyir. Bizim bayrağımızı qaldırır. Amma indi həyatda bir-iki bəzi məsələlər var ki, məni gözü götürmür. Məsələn, mənim vidimi bəyənmir. Ki, qızlar niyə bunun dərdini? Gözəl əhval rüyam arzulayıram. Olmaz mahnımı baxın, YouTube-da klipsi çıxır, amma mahnı maraqlıdır. Belə yay-bahar mahnısıdır. Hətta bizim ad günümüz gəlir, düzdür. Mən də buğayam, Həcəbə də buğadır. Siz buğa deyilsiniz də yox. Yox, mən buğa diyorum, çatmadım ona. İkimiz bizim ad günümüzdə gəlir, bizi təbrik eləmək. Bağda eləyərik. Mən eləyərəm. Fəlakət burdan söz verir. Sizin ad gününüzü orada köpüklü eləyəcəm. Sən də o idmanda məşqdə geyindiyin paltarı geyinib gələrsən, qurban olum. Yaxşı olar. Bizə baxan hər kəsə təşəkkür edirəm ki, bizi sevirlər, bizi izləyirlər. Biz də çalışacağıq ki, həmişə yeni-yeni qələbələr qazanaq. Xalqımızı, millətimizi hər zaman sevindirək. Biz doğrudan da idmançılar başqa ölkədə ki, biz o düşmənlərimizi ki, biz məcbur ayağa qaldırırıq ki, bizim himnimizə qulaq asınlar. Bayrağımızı yuxarıda görsün. O bizim üçün doğrudan da böyük bir sevincdir, böyük bir fəxrdir. Hər idmançıya bu qismət olur. Çox sağ olun, mənim ürəklərim, mənim əzizlərim. Hər zaman qapım sizə açıqdır. Öpürəm sizi, qurban olum. Hə, bugünkü verilişimizi də bax belə başa çatdırdıq. Sonda Paşinyana bir söz demək istəyirəm ki, keçmə Laçın dəhlizindən. Yaşma gələr, silər, silər. Gecəb xeyrə qalsın.